Uyuyaraq və Bakı küçəsinin sakinləri Birləşmiş Su Təchizatı Kampaniyasının Marneoli Servis Mərkəzinə qarşı öz narazılıqlarını bildirirlər. Küçə sakinlərinin sözlərinə görə içməli su qəbzlərindəki məbləğ onların sərf etdiyi su ilə müqayisədə çoxdur. Onlar kampaniyanın zamanında reaksiya göstərib qəbzlərdəki məbləğlərlə bağlı səhvləri düzəltməyə çağırırlar. Bir ildir bu zulmü çəkirəm mən. Özü pensionerəm. Hansı ki yazırlar su pulunu. Her asırı bir motosikleti var, çocuğumuz var, ne düşüb yazır, ne bir şey eləyir, vozduqdan yazır, vozduqdan, voz. Bakmıyor, çocuğa. Bakmıyor, baş edin, çocuğa bakmıyor. Çocuğa ne yazır, onu yaz, baş edin, ben bir adamım, Həsən 5 ton suyu ben hara işlettim. Çocuğa pulla ben bir söz demirəm, bu hükümeti qanunudur, çocuğa pullandır. Çocuğu pullu her ay 5 vat yaz, bir tonda, iki tonda su yaz, ben bir adam ne boyda işlediyorum. Bakan yoktu, ne çeçke bakan yoktu, ne kayda kanuna bakan yoktu. Havadan götürürler, yazırlar bir elimize her ay 73'leri, 75'leri. Gideriyor oradan, başa salıyor, kandırıyor ikini, bir belə işletmirik biz. 3 adama 3 ton, 5 ton su işlediyoruz bir ayda. He, yaxşı kurtardı, yalandan kurdalanır, gene dalçay, gene çepçeleri 75'leri. Kime deyirik, bize bir kömək eləyən yoktu. Dekabrda da gitmişim, fevralda da gitmişim, martta da gitmişim. 5 ton, 3 ton suya belimize her ay 73'leri, 75'leri su pulu gelir. Bir 5-6 nəfər yığılıb, biz planlaştırıp məhkəmiyə verecek bu işi. Bir ildir biz məsasın 70'leri, el olur 80'leri, 85'leri, o keçen ay 90'leri gelmişti. Aparelik verir ya mənə xeyir var, qrandımız düz əməlli gəlmir, istifadə edə bilmirik. Pulla sual edirik özümüz için su içməyə. Elə bil ki ayda biz 30'ları, yani bir dəfə alanda, bir sterni alanda bizi görür. Mövzu ilə bağlı Birləşmiş Su Təchizatı Kampaniyasının Marneoli Servis Mərkəzinin meneceri Rövşən Babakişiyev ilə söhbət etdik. O qeyd edir ki, sakinlərin vurguladığı məbləğ onların keçən aylardan ödəmədiyi borclarıdır. Uyuyaraq və Bakı küçəsində eləcə də digər küçələrdə ödəmə sayğacılara əsasən olur. Onların qeyd etməsi ki, su gəlmir, bu artıq düzgün deyil. Çünki hər ay sayğacılarında ən azı 20 lari məbləğ yazır. Əgər su gəlmirsə, sayğac necə işləyir? Qəbzlərdəki 45-50 lari kimi məbləğlər isə həmin sakinlərin aylar ərzində ödəmədiyi borclarıdır. Onların ödəmədiyi məbləğ üst-üstə toplanır və bu qədər olur. Təbii ki, borclarını ödədikdən sonra adi şəkildə hər ay sayğacıdakı məbləği ödəyəcəklər. Bu məbləğə montaj olunmuş sayğacıların qiyməti də əlavə olunur. Sayğacın qiyməti 100 laridir. Bu məbləği sakinlər 2 il ərzində ödəyə bilərlər. Hər abonentə hər ay 4 lari 70 qəpik məbləğ əlavə olunub ki, sayğacın pulunu ödəsinlər. Babakişiyevin sözlərinə görə əhali mövcud olan borcları mərhələlərlə də ödəyə bilər. Candar kəndinin mərkəzi küçəsində yerli özünü idarə etmənin büdcəsindən ayrılmış məbləğlə bayır işıqlandırılması düzəldilir. İnfrastruktur xidmətinin rəhbərinin sözlərinə görə candarın döngələrində bayır işıqlandırılması gələn il çəkiləcək. Bundan əlavə Marneoli miqyasında bayır işıqlandırılması bir çox küçələrdə düzəldiləcək. Qeyd olunan məsələ ilə bağlı əhali öz razılığını bildirir. Yol üstüydü da, keçəndə qaranlıq olurdu, keçən adamlara da qaranlıq pis olurdu. İndi yaxşı oldu, işıq olacaq. Canları sağ olsun, işıq düzəldənlər. Bayır işıqlandırılması işləri gedir. 9 aprel küçəsində Candar kəndində işıqlandırma çəkiləcək. Bundan əlavə Marneolinin 30 küçəsində də bayır işıqlandırılması işləri aparılacaq. Bu il Candarın mərkəzi yolunda işıqlandırılma işləri aparılır. Gələn il isə büdcəmizə əsasən çalışacaq ki, döngələri də işıqlandıraq.